بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. إن شاء الله bugünkü dərsimizə peyğəmbərlərin həyatından bizə əvvəlki dərslərimizə artıq toxunmuşduq. Qısa olaraq, yəni mühim faydalar peyğəmbərlərin həyatı, əlbəttə ki, onların həyatı möminlər üçün bir örnəkdir, möminlər üçün bir nümunədir. Bugünkü inşallah dərsimizdə Şüeyb əleyhissalamı götürəcək. Şüeyb əleyhissalamın dəvəti barəsində, Şüeyb əleyhissalamın göndərdiyi qövmündə olan o günah barəsində, hansı ki, o günaha görə Allah təala onun qövmünü həlak elədi və ondan sonra da inşallah vaxt qalsa cahiliyə məsələlərini götürəcək, həmişə inşallah. Cahiliyə məsələləri, yəni orada 128 dənə cahiliyə məsələləri gedir ki, qeyd olunur ki, hansı ki, o məsələləri Peyğəmbər s.ə.v peyğəmbərlik veriləndən sonra qadağan etmişdi ümmətinə, bizlərə qadağan buyurmuşdu onları. Amma illər keçdikdə Peyğəmbər s.ə.v-in sünnəsi unudula, hansı ki, cahillər və yaxud da ki, bəzi batil təriqətlər və başlarında sufizm təriqəti olmaqla, hansı ki, Peyğəmbərin qadağan etdiyi o 128 dənə məsələni yenidən din adı altında və yaxud da Peyğəmbərlərin hədislərini dəlil gətirərək nə edilər, yenidən ümmətə qaytardılar. Hansı ki, Peyğəmbər s.ə.v o batil etiqadlardan 128 dənə məsələni qadağ eləmişdir. Birinci ilki o, Şüayb əleyhissalamını götürəcək. Şüayb əleyhissalam əlbəttə ki, Allah təala Quran-ı Kərimdə buyurduğu kimi Mədiyən deyilən bir yerə göndərilmişdir. Mədiyən yəni yer adıdır. Hansı ki, onun qövmü, Şüayb əleyhissalamın göndərdiyi, Peyğəmbər göndərildiyi qövm Allah təalaya şərik qoşmaqla bərabər. Biz əvvəl qeyd elədik, yəni hər ümmət Peyğəmbər öz ümmətinə göndərən buyurur ki, "Vəbudullaha və la tüşriku bihi şeyə." Allah ibadət edin, Allah təalaya heç nəyi şərik qoşmayın. Yəni Allah mən öz aranızda vasitəçi qoymayın. Həmin vasitəçilər istər ölü olsun, istər daş olsun, istər qəbir olsun, istəyər övlüyə olsun, istəyər salih insan olsun, istəyər yaxşı insan olsun. Çünki insanın əməli özünə görə Allah təalanın heç bir vasitəçiyə ehtiyac yoxdur. Və bundan əlavə bəzi peyğəmbərlərin əlbəttə ki, öz qövmünün şirki var idi. Allah təalaya qoşduğu, Allah təalaya etdiyi günahları var idi. Bunlardan birisi o idi ki, Şüeyb əleyhissalamın qövmünə nə idi? Yəbxasunna l-mikyələ vəl-məvazinə. Onlar tərəzidə aldadırdılar. Tərəzidə nə inirdilər? Aldadırdılar. Yəni, əksi çəkirdilər. Onun cavabı da Quran-ı Kərimdə hətta vaylun lil-mutaffifin. Vayl olsun o kəslərə ki, tərəzidə aldadırlar. O kəslər ki, insanlara bir şeyi çəkəndə az verərlər. Amma özləri üçün çəkəndə tam çəkərlər. Bu, Şüeyb əleyhissalamın qövmündən qalma ən böyük nədir? Günahdır. Çünki hər bir, ümumiyyətlə bu baş verən günahlar, istər zina olsun və istər başqa hər bir günahlar, əvvəlki ümmətlərdən qalma nədir? Əsərdir. Əvvəlki ümmətlərdən qalma olan bidətlərdir, günahlardır. Ona görə müəllif o həmən məsələləri, 128 dənə məsələni o göz kitabında qeyd edib, hansı ki biz ona əlavə toxunacaq. Yəni hər bir ümmətdə olan nədir? Günahlar. Bu ümmətimizə edilən günahlar əlbəttə ki onlardan qalma nədir? Mirasdır. Onlar nə edirdilər? İnsanlara çəkdikdə, çəkidə aldadırdılar. Bundan əlavə yenə Allah'a şərik qoşurdular. Ən böyük günah. Və ondan da əlavə nə edirdilər? Tərəzidə aldadırdılar. Allah təala Şüeyb əleyhissalamı göndərir. Birinci onlara Allah təalaya şərik qoşmamağa çağırır. Çünki ibadət Allahın haqqıdır. Və qala rabbukum ud'uni astecib lekum. Rəbbiniz buyurdu ki, mənə dua eləyin, mənə ibadət eləyin. Dua Quran-ı Kərim ibadət mənasına da gəlir. Çünki dua nədir? İbadətdir. Mən də sizin dualarınızı qəbul edeyim. İnnellezine yestekbiruna an ibadati, o kəslər ki, mənim ibadətimdən üz döndərirlər, əbədi cəhənnəmdə qalacaqlar. Allah təala dua nədir? İbadət adlandırdı Quran-ı Kərimdə. Amma nə edirlər onlar? Allah təalaya şərik qoşurdular. Və Şüeyb əleyhissalam onları birinci Allah şərik qoşmaqdan qadağan etdi və dedi ki, həmçinin insanlarda neyini insanları tərəzidə aldatmayın. Çünki nəyə görə tərəzidə aldatma ən böyük günahdır? Çünki bu insanlara haqqını tapdalamaqdır. İslam dinində əlbəttə ki ən böyük yer nəyə verilir? İnsan haqqına. Allah təala qulla öz arasında olan haqqı bağışlayır tövbə ilə.
Amma insanla arasında olan haq, yəni insanın insana qarşı olan zülmü, o insan halallıq verməsə Allah ona bağışlamır. Hətta Quran-ı Kərimdə hədis şərhi buyurur ki, qiyamət günü hətta o buynuzlu qoçki qoyuna vurub onun qisası alınacaq. Zülm eləyib, Allah ona adildir. Hətta heyvandan belə zülm elədiyi üçün onun qisası alınacaq, ondan sonra Allah da onları torpağa çevriləcək. Hətta Loğman Əleyhisselam buyurur ki, öz oğluna, Ya bu ney? İntəku mitqalə xərdəli. İntəku mitqalə həbbət min xərdəli. Əsənin o etdiyin günah və ya zülüm zərrə qədər belə olsa, göylərdə və yerlərdə olsa və görünməyən bir yerdə olsa, Allah-u Teala onu qiyamət günü gətirəcək, sorulsal üçün. Və əsas nədir? İnsan haqqı. Yəni, insanın insana etdiyi nədir? Zülüm, haqqını tapdalaması. Bu, birinci, ən böyük günahdır. İkinci, insan haqqını tapdalamalıdır ki, sən tərəzidə onu aldadırsan, əksiyi çəkirsən. Nəyə görə? Özünü dolandırmaq üçün. Nəyə görə? Özün üçün. Amma onunla sən insanları neynirsən? Az qoymaq istəyirsən. Bu insan hətta imanı da zəyət çünki nə deyir Peyğəmbər Hədis-i Şərifdə? Lə yu'minu əhədukum hətta yuhibbə linəfsi mə yuhibbə ləxi. Sizdən biriniz qardaşına, özünə istədiyini qardaşına istəməsə, iman gətirmiş deyildir. Yəni, imanı kamil deyildir. Buna görə bu nədir? Əlbəttə ki, ən böyük günahdır. Onun qədər buyurur ki, İnnə zulm, zulmətin yevməl qiyamə. Bu dünyada olan zulm, qiyamət günü zulmətlər olacaq insana. Yəni, Arafat meydanında Allah qarşısında dayanacaq və soru-sual olunacaq. Öz günah, Allahla öz arasında olan günahla Allah ona bağışlayar, onun tövbəsinə bağlıdır. Və yaxud da əzabını görüb çıxacaq. Amma o insan ki, ona zülm eləyib. Peyğəmbər Cəhəti buyurur ki, bilirsiniz müflis kimdir? Deyirlər ki, ey Allah Rəsul, müflis bizim bildiyimizə görə pulu, mal dövləti olmayandır. Peyğəmbər Cəhəti buyurur ki, xeyir. Müflis odur ki, namazı, ibadət, hər şey ola ola filan kəsi vurub, filan kəsi döyüb, onun haqqını tapdalayıb. Budur müflis. Çünki qiyamət günü onun əməllərindən alınacaq, kimə zülm eləyibsə ona veriləcək. Ona görə ən böyük nədir? İnsanlar nədir? Haqqını tapdalamaq. Onlardan birisi nədir? Əlbəttə ki, tərəzidə əksiyi çəkmək. Hansı ki, Şüayb Əleyhisselam öz qövmünə Allah Tealanın bir çox ruzilərini yada saldı. Yəni, Allah'a görünlər o qədər ruzlər verib, bizə ehtiyac yoxdur insanlara zülm eləyə, insanların malını əlindən alaq, tərəzi yolu ilə, əksiyi çəkməklə. Və onlar qorxusu ki, bunun aqibəti pis olacaq. Əbədi əzab gözləyə bilər sizi, əbədi əzab gələ bilər. Amma nə elədi qövmü? Nedir ki, bizim bəzi cahillər kimi? Deyəndə ki, tərəzidə aldatma, deyəsən, hansı dünyadan danışırsan. Fəəcəbuhu səxi ələ saldılar, istinzə elədilər. Şüeyb əleyhissalamla. Dedilər ki, ya Şüeyb, əsələvatuka təəmuluka ən nətrukə mə yəbudu əbəuna əv nəfələ fī əmvəlinə mə nəşə. Dedilər ki, ey Şüeyb, biz ibadətimizdən əl çəkməyəcəyik. Yəni, atababalarımıza nə qalır, onunla gedəcəyik, dönməyəcəyik. Çünki şirk kimlərdən qalb Allah'a şərik qoşmaq? Əvvəlki ümmətlərdən, miras. Allah'a şərik qoşmaq. Çünki təmiz dində heç və Allah'a şərik qoşmaq olmuyor. Çünki Allah Tealanın ehtiyacı yoxdur ki, insana şərik qoşsun. Və Allah Teala bizi yaradıb və biz birbaşa ondan istəməliyik, birbaşa ona dua eləməliyik. Çünki nəyə görə? Qəbul edən kimdir? Allah Teala. فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ دَعَوُ اللّٰهَ مُخْلِف۪ينَ لَهُ الدِّينَ. Onlar deyir, müşriklər, baxın, ola bilsin zamanımızın müşrikləri daha şiddətlidir. Peyğəmbərin dönəmindəki müşriklərə daha şiddətlidir. Onlar deyir, gəmiyə minəndə yalnız Allahdan istəyərlər. Nəyə görə? Dalğalar tərpənir. Başqa yerdə buyurur ki, o dalğaları görəndə yalnız Allah'a dua edirlər ixlasla, şərik qoşmazlar. Artıq o bütlər, övliyalar və atalardan qalmağa ibadətə yaddan çıxır. Çünki nəyə görə?
Kim bilirlər ki, yalnız Allah da qəbul eləyən. Nə vaxt ki, sahilə çıxanda Allah şərik qoşar Allah subhanallah. Bugün günümüzdə elədir. Bugün günümüzdəki şirk daha şiddətlidir. Çətin vəziyyətdə də, yaxşı vəziyyətdə də yenə nə deyir? Allah şərik qoşur. Amma elələr də var ki, dərk eləyir. Elə bir çətin vəziyyət üçün deyir ki, ancaq Allah kömək elə bilər. Biz harada qaldı o sənin şərik qoşduğun bütlər, pirlər, qəbirlər? Çünki bilir o kömək elə bilməyəcək. Allah Quran kəni buyurur ki, sizin Allahdan başqa kömək istədikləriniz, onları da Allah yaradır. Subhanallah. Yəni sən ondan kömək istəyirsən, onu da Allah yaradır. Yaradandan istə. Nəyə görə yaradılandan istəməlisən? Çünki onu da yaradan var, onun da xaliqi var. O da Allah taladır. Məni də Allah yaradır, səni də Allah yaradır. Ola bilsin, sən ibadətinlə, əməllə məndən güclü olasan. O demək ki, mən öləndən sonra gəlib sənin qəbrin üstündə durmalıyam, onu mənə kömək elə, mənə dualarım qəbul elə, Allah dəyəcəyəm və ya sənin xətrinə, onun xətrinə, sufizmdə olduğu kimi. Xeyr, eləyə də bilməz. Çünki Allah Quran kəni buyur ki, və mən təbii musmin, mən fil qubur. Sən qəbirlərdə olanları eşitdirən deyilsən. Fatır surəsində. Və ya başqa surələrdə. Yəni, burada əsas nə ilə deyir? Dedi, xeyr, biz o ibadətlərimizdə davam edəcəyik. O ibadətlərimizdən əl çəkməyəcəyik. Və həmçinin də o mal dövlət ki, Allah Tala verib bizə istədiyimiz kimi onu sərf edəcəyik. Yəni, istədiyimiz kimi insanları yenə də tərəzdə aldatacaq. Dönmədilər. Subhanallah. Və buyurur ki, Şüeyb Aleyhisselam, Hud surəsi 88-ci ayədə, Ya qəvmi əraytum, in kunt alə bəyyinətin min Rabbi, və razaqəni minhu rizqan hasənə. Məyəş, mən də istədi dəlillərlə gəlsəm. Dəlillərlə gəlsəm. Hansı Allah Tala mənə daha gözəl, ondan da gözəl ruhlar verir. Yəni mən sizi bunu deməkdə mənim məqsədim deyil, nəsə mal dövlət əldə edeyim. Və həmçinin mən sizə qadağan edirəm və özüm də ondan çəkinirəm. Mən bunu sadəcə sizin üçün qadağan etmirəm. Yəni hansı bu çirkin satış növü insanları aldatmaq tərəzidə çirkin insanlara zülm eləməkdir. Mən özüm bunu tərk eləmişəm Allah üçün. Yəni bunu özüm də bunu etmirəm. Və Allah sələ bizə o qədər mal dövlətlər verib. Biz nəyə görə eləməliyik? Yenə də insanları aldatmalıyıq. Və mə təvfiq illə billəh aleyhi təbəkkəltu və iləyhi unib. Bu dünyada müəffəqiyyət ancaq Allahın əlindədir. Mən ona sığındım və ona dönürəm. Subhanallah. Baxın. Əsələvətükə təmuruka. Sənin ibadətin mi qadağan edir bizi ata babalarımızın yolundan getmə ibadət eləməyə? Subhanallah. Nəyə görə namaz nedir? Cahillər. Hətta onlar etiraf edirlər ki, namaz insanların eyni pis işlərdən çəkindirir. İnne salata tenha al-fahsai vel-munkar. Namaz qılmaq insanı nə edir? Pis işlərdən, pis əxlaqdan, fahiş işlərdən, münker işlərdən çəkindirir. Hətta onlar özləri etiraf edirlər ki, həqiqətən namaz eləyir, insanları pis işlərdən çəkindirir. Çünki namaz nə deyil? Nurdur. Allahla qul arasında olan bir nurdur. Peyğəmbər s.ə.v. buyurur ki, əgər sizin qapınızın önündən bir çay keçsə və siz gündə 5 dəfə orada yuyunsanız, sizin üzərinizdə bir kir qalarmı? Deyirlər ki, yox, ey Allahın Rasulu. Peyğəmbər s.ə.v. həmçin deyir, 5 vaxt qılınan namaz. Həmçin o da sizin eləyir, günahlarınızı yuyub aparır. Başqa rivayətə buyurur ki, Tabarani də İzə səcədəl mümin bir mümindir səcdə eləyəndə günahları da onun başının üstündə olar. Kulləmə səcədə təqətə. Hər səcdəndə onun günahları tökülər. Namazdan qutaranda artıq günahı qalmaz deyir. Subhanallah. Əlbəttə bu nədir? Namazın fəziləti. Yəni rükün İslamın əsasıdır. Əsasıdır İslamın. Və bundan əlavə görünə qədər Allah Tala eləyir. Fəzilət verir. Allah Tala xırda günahları namazdan namaza bağışlayır. Cümədən cüməyə bağışlanır. Baxın hədisə. Namaza duranda günahları başının üstündə olar bir insanın. Hər səcdə edəndə günahları qutarar, tökülər. Ağacdan yarpaq töküldüyü kimi. Namazdan çıxanda şey deyir, artıq onun günahları qalmaz. Subhanallah. Görünə qədər Allah Tala nədir? Nemətdə bir insana doğru yola yönəldir.
Bu ən böyük nemətdir. Nə qədər insanlar var, hansı ki bu gözəl ibadətdən məhrumdur. Ona görə Allah təala şükürlər olsun yəni. Bu doğru yola yönəldi qardaşları. Və sonra buyurur ki, bundan sonra Şüayb əleyhissalam əvvəlki ümmətlərə baş verən əzabla qorxuzur. Hansı ki, əvvəlki ümmətlərə Allah təala etdiyi günahlara görə bəla göndərmişdi. وَيَا قَوْمِ لَا يَجْرِمَنَّكُمْ شِقَاقِ اَنْ يُسِيبَكُمْ مِثْلَ مَا أَصَابَ قَوْمُ نُوحٍ اَوْ قَوْمَ هُودٍ اَوْ قَوْمَ صَالِحٍ وَمَا قَوْمَ لُوتٍ مِنْكُمْ بِبَعِيدٍ O əvvəlçilərini deyir, Allah sana deyir, o verdiği müsibətləri yada salın. Nuh qövmü, Hud qövmü, Salihin qövmü, hansı ki Lut aleyhisselamın da o baş veren qövmünü baş veren deyir, o əzab deyir, sizden uzaq deyil. Yani tövbe edin, وَاسْتَغْفِرُوا رَبَّكُمْ Rəbbinizə tövbə edin, və tubu iləy, ona qayıdın, inna Rabbi rəhim, və dur. Mənim Rəbbim həqiqətən bağışlayandır. Nə nədi? Fayda vermədi. Və qalu, nə dedilər? Mə nəfqahu kəfiyyəran mimmə təqul. Sənin dediklərinin çoxunu başa düşmürük, subhanallah. Başa düşmürdülər, yoxsa inatkarlıqdan deyirdilər bunu. İnatkarlıq, çünki başa düşürdülər. Nə dedilər? Sənin namazların mı əmr edir ki, biz bu atababalarımızın yolundan dönək, yəni Allah'a şərik qoşmayaq? Başa düşürdülər. Amma inatkarlıqlarının deyirdilər buna. Necə ki, bugün gölümüzdə bəzi təriqətlər, firqələr. Desən, haqq yolu budur. Peyğəmbər belə buyurub, doğru yol budur. Allah'a şərik qoşma olmaz, vasitə qoşma olmaz. Demir başa düşmürük, deyirsən, filan kəssən. Dini dəyişdirməyə gəlmişsən və ya vahabisən və ya filan kəssən. Və sonra buyurur ki, baxın inatkarlıqlarına, və innə lən rəkə fiynə dəifə. Sən deyir zəifsən, gördük sən zəiflərdənsən. Nəyi dələ gətirdilər? Bu cahiliyə qövmün həmişə yadı saxlayın, cahiliyədən qalma əsar əlamət nədir? Həmişə çoxluğu dələ gətirmir. Baxın, nə qədər Sufi var dünyada, sufiləndi deyir. Deyəndə ki, filan şey düzmür, deyib, niyə gəl bu qədər sufi var? Nə olsun bu qədər sufi? Peyğəmbərlərin o qədər düşmənləri var, alqamı sən həlak elədi. Dəlil, haqq yolu çoxluğunla dəlil gətirməz. Ona görə, alimlərin gözəl sözü var. Əl-haqqu la yu'rafu bir rical. Haqq bir kişilərlə tanınmaz. Əksinə, kişilər, insanlar haqqla tanınmaz. وَلَوْ لَا رَحْدُكَ لَلَرْجَمَنَّكَ Əgər sənin adamların olmasaydı, sənin yanında olanlar olmasaydı, biz səni eləyərdik və ya sənin qövmün olmasa, biz səni rəcm eləyərdik, daşqalaq eləyərdik, subhanallah. Ondan sonra nə vaxt gördü ki, artıq onlar inatkardırlar, doğru yoldan dönmürlər, Şuaya ben sana ve ya qawmi i'malu ala mekanetikum inni amil ettiğinizi edin fesevfe te'lemune men ye'tihi azabun ama tezgiz edebileceksiniz ki Allah sana'nın azabı gelende yuhzihi hansı ki azab altacak onları ve men huve kâzib onda bileceksiniz doğru yolda olan kimlerdedir artık Şuaya ben gördü ki bunlar nedir faydası yoktur Allah buyurur ki: "Velamma ca'a emruna najayna Şuayba vellezina amanu ma'ahu bi rahmetin minna." Emrimiz gələndə, yəni onların həlak olması biz Şuaybi və ona iman gətirənləri nə etdik? Xilas etdik. "Və axadatil lezina zalamu sayha fa asbahu fi darihim jathimin." Amma kəslər ki Küfr etdilər, altı ay nə elədi, onların hamısı nə elədi? Həlak elədi. Allah sonra birinci onlara nə göndərir? İsti göndərir, şiddətli. Başlayırlar istidən nə eləməyə? Boğulmağa. İstinin şiddətindən. Son bu arada Allah sonra bulud göndərir. Sərin hava göndərir. Hamısı qaçıb yığılırlar buludun altına. Subhanallah, Allah sonra ona görə Allah təala deyir ki, bir ona hile edənlərə qarşı hile edər.
Amma Allah Tanrının hiləsi daha şiddətlidir. Gör Allah Tanrı neynədi onları, neynəyə, necə həlak elədi. Şiddətli isti göndərdi, istidən başladılar boğulmağa və sonra altına soyuq bir bulud göndərdi, sərin hava, hamısı toplaşdılar buludun altına. Nə vaxt toplaşdılar, Allah Tanrı da onların başına bir ateş yağdırdı. Subhanallah. Subhanallah. Yəni, ona görə hədis var, yəni hədisi heç vaxt yaddan çıxarmaq lazım deyil. Hər kəs üçün də bu hədis. İnna Allaha yumhil və la yuhmil. Allah Taala möhlət verir, amma yaddan çıxarmır. Ona görə insan qorxmalıdır. Allah Taala möhlət verir. Yəni birbaşa sırası əzab vermir. Həmən əzab vermir. Yumhil. Möhlət verir, uzadır. Və la yuhmil. Amma heç vaxt ihmal eləmir. Bu hədis şərifə gəlir. Sonra müəllif buyurur ki, burada çıxan faydalardan birisi həqiqətən tərəzidə aldatma nədir? Xüsusilə insanı aldatma ən böyük, ən çirkin günahlardan birisidir. Hansı ki, bu dünya və axirətdə insanı əzaba düşər edir. Dünya və axirətdə. Axirətdə məlumdur. Bu dünyada da onun əzabı var. Ona görə günah elə bir şeydir ki, insan deyil, birinci çalışmalı neyilmə o günahlardan çəkinməyə. Ona görə amma günahın da növləri var. Günahın da elələri var ki, insan onu eləyəndə Allah Tanrının tamamilə nəzərindən qovulur. Hansı ki, o günaha ehtiyacı yoxdur. Yəni, insan var ki, ehtiyacı yox tərəzdə aldatma, aldadır insanlar. Ona görə buyurur ki, ona görə zina günahdır, amma zinanı yaşlı insan eləyəndə daha şiddətlidir Allah dərgahında. Çünki ehtiyac yoxdur, artıq xəstələnib o. Qəlbi xəstəliyinə görə zina eləyir. Cavan eləyəndə də günahdır, amma qoca kişi eləyəndə, yəni bizim Lorid də deyilir, ağ saqqalına yaraşmaz. Artıq, yəni, o ehtiras dövrü keçib gedib. Allah dərgahın daha şiddətlidir. Həmçinin təkəbbürlük günahdır. Amma fağır insan, hansı ki təkəbbürlüyə çağıran, təkəbbürlüyə aparan, o mal dövlət olmuyor mu təkəbbür eləməyi, Allah dərgahına daha da şiddətlidir. Həmçinin ehtiyacı olmayanı oğulluq etməsi Allah dərgahına daha şiddətlidir. İnsan var, edib bəlkə ehtiyacı olub oğulluq. Cavab verəcək, amma ehtiyacı olmayan. Hansı ki, tərəzdə aldanlar, görürsən, dükkanı var, mal mülkü var, yenə aldadır. Doymur. Özü satır insanlara, özü qadanı yenə eləyir, tərəzdə aldadır. Subhanallah. Ona görə bu, əlbəttə günahın da deyil, dərəcələri var. Və sonra buyurur ki, müəllif burada, Şüeyb Ələsdən buyurur ki, Bəqiyyətullah xeyrun ləkum. Yəni Allah Tanrının o verdiyi, az belə olsa, nə var, o sizin üçün daha xeyirlidir. Yəni Şüeyb Ələsdən ki, Allah Tanrı nəyi az verib, ona qani olun, qənaət bəxş olun, siz ona razı qalarsınız, o sizin üçün daha xeyirlidir. Yəni nə halal var, kifayətdir. Harama əl atma. Və sonra faydalanan bir sözü ki, həmçinin namaz nədir? İnsanı xeyir işlərə cəlb eləyir, səbəbdir, həmçinin münkər işlərdən çəkindirir. Hətta deyir, kafirlər bunu artına eləmişdi, dərk eləmişdi. Və deyirlər Şüeybə ki, sən namazın mı əmr edir sənə, namazın mı sənə vadir edir ki, biz atalarımızın yolu ilə getməyək. Yəni, Allah şərik qoşmaqdan uzaqlaşar. Ona görə, namazın hikməti ilə buradadır. Çox insan var ki, qılır, amma o birisi namazdan ləzzət almır, onun hikmətini bilmir. Namaz Allah Tanrının rəhməti bir insanlara verir. Asıl bu rəhmətdən mərhum olan insanlar var minlərlə. Çünki iman elə bir şeydir ki, Allah da buyurur ki, istədiyinə hidayət verir. İstədiyini yönəldir. Yəhdi mən yəşə, yudillü mən yəşə, istədiyini yolunu azdırır. Ona görə sələf salihdən birisi buyurur ki, alimlərdən, əgər deyib, iman ləzzətini öz dövrünü misal çəkir. Deyir ki, bizim qəlbimizdə olan iman ləzzətini bilsələr, deyir, o bizim başçılarımız, patşalarımız, bizimlə qılıncla vuruşarlar ki, niyə o bizdə yox, sizdə var. Ona görə namaz nədir? Allah Tanrı rəhmətidir. Ona görə Allah Tanrı nədir? Bir beş namazı vacib buyurur. Və əlbəttə ki, şiddətli əzab da var namazı, neynəyənlər?
tərk edə bilənlər. Namaz həmçinin Allah təala nədir? Həmdi sənadır. Çünki nəyə görə? Həmdi sənanın növləri var. Bu, bədənlə həmdi sənadır. Öz əzaları ilə Allah təala nə deməkdir? Şükür eləməkdir. Həmçinin sədəqə və yaxud da ki, başqa-başqa edilən nədir? Əməllər. Ona görə buyurur ki, burada müəllif Allah təalanın da ən şərli deyir xalqı, ən şərli yaratdığı da onlardır ki, bildikləri halda insanların deyir, tərəzidə insanları aldadırlar. Hansı ki, onlar kimlərdir? Şöyb qövmünün bir məzhəbi, onların yolu ilə gedənlər. Onlar nə eləmişdilər? Şöyb əleyhissalama tabi olmadılar və o çirkin əməl nə elədilər? Davam elədilər. Ona görə Allah da nə elədi? Onları həlak elədi. Və sonra buyurur ki, bütün peyğəmbərlər faydalanıb olsa insanları islahı üçün göndərilir və insanları şərdən, fəsaddan çəkindirir. Əlbəttə ki, hər bir salih iş peyğəmbərlərin buyurduğu insan üçün dünya və ahirətində faydalıdır. Hətta Peyğəmbər hədis-i şərifdə buyurur ki, ümmətimə nəyi qadağan etmişəmsə, ümmətinə altı bu hədisi buyurur ki, Peyğəmbər əgər ümmətinə nəyi zərər bilibsə, onu qadağan edib, nəyi xeyir bilibsə, onlara nə edir? Əmir buyurur. Həmçinin burada buyurur ki, sonra Allah onu dəvət edən həqiqətən də səbirlə, yumşaq rəftarla dəvət eləməz, gözəl əxlaqla dəvət eləməlidir. Onlara qarşı, hansı ki, əziyyət verənlərə qarşı, fəsad əhlinə qarşı gözəl hikmətlə danışmalıdır. Sözündə və əməlində. Çünki baxın, deyir, Şüeyb əleyhissalam deyir, nə gözəl neynədi? Onları dəvət elədi. Şüeyb əleyhissalam, ələ salsaladı, Şüeyb əleyhissalam neynədi? Yenə də dəvətindən dönmədi. Dedilər, səni daşqalaq eləyərdi, yenə neynədi? Dəvətindən dönmədi. Ona görə buyurur ki, burada müəllif, Allah yoluna dəvət eləyəndə peyğəmbərlərin metodları var. Birinci nədir? Peyğəmbərlər də Allah yoluna dəvət eləyəndə Allah təala onlara verdiyi nemətləri xatırladılar. Şüeyb əleyhissalam üçün buyurdu, Allah təala bu qədər nemətlər verib. Nəyə görə tərəzidə aldadırsınız? Ona görə dəvətçi də deyir, bu metodlardan istifadə eləməlidir. Həmçə Allah təala verdiyi o nemətləri açıqlamalıdır. Və sonra buyurur həmçinin, dəvətçi nə eləməlidir? Onların getdiyi o batil yolu bilməlidir. Onlara dəvət eləyəndə onların batil yolda olduğunu da bəyan eləməlidir. Çünki bütün peyğəmbər nə dedi? Ata-babalarınızın yolunuzdan dönün. Və sonra onlar açıqlayır, ata-babalarınızın yolu düzgün yol deyil. Allah şərik qoşmalıdır. Çünki şərik qoşmaq doğru yol ola bilməz. Həmçinin Allah təalanın o əvvəlki ümmətlərə verdiyi bəlaları da yada salmaq. Bu da dəvətçidə metod olmalı peyğəmbərlər. Peyğəmbər nə dedi? Allah təalanın o əvvəlki ümmətlərə verdiyi əzabları, düşər olduğu əzabları onlara xatırladırdı. Dəvətçi də bunları bilməlidir ki, bir insanı dəvət eləyəndə başa salsın. Nəyə görə tərəzidə aldatmaq olmaz? Altıra buna görə insanları həlak eləyir. Yer üzərindən silib. Həmçinin bir dəvətçi bilməlidir ki, Allah yoluna dəvət eləyəndə dəvət etdiyi şeyi bilməlidir. İnsanlara fayda verən şeyi dəvət etməlidir. İnsanlara zərər verə bilən şeyə, insanlar arasında fitnə düşəcək şeyə dəvət etməlidir. Və insanlara qarşı gözəl rəftarlı olmalıdır. Yəni, bu götürdüyümüz Şüeyb əleyhissalam haqqında qısa qeyd olunanlar, yəni Quran-ı Kəmdə Allah-u Teala nədir? Buyurduğu.